Sizlərin hər gününüz, hər vaxtınız xeyirli olsun. Hal-hazırda pasientimizin uşaqlıq boyun erozyasının lip əməliyyatı etdik. Əlbəttə ki, karpaskopik müayinəni etmişdik, pap test müayinəmizi etmişik, HPV screenimizi etmişik. Pap test müayinəsinin nəticəsi normal gəlmişdir, amma karpaskopik nəticə bizi qane etmədi. Ona görə uşaqlıq boyun erozyasını biz tək lazerlə, belə deyək, götürmədi. Burada göstəriş lip əməliyyatı idi. Belə bir ilgə ilə gördüyünüz uşaqlıq boyun eroziyasını vena daxili sedasiya altında pasientə əlbəttə ki bütün patoloji zonanı götürürük sağlam toxuma sərhəddində. Belə götürdüyümüz toxumanı isə histoloji müayinəyə göndəririk. Mən həmişə götürdüyüm eroziyanın, yəni sağlam toxuma sərhəddində qaldığı sahəni isə lazerlə belə deyə üstünü kabulyasiya edirəm. Onda sağalma daha yaxşı olur və çapıq toxuması orada görsənmir. Belə sağ olun, sağlam olun.